Salam. 22 yanvar tarixində olmuş magistral tədris mərkəzi tərəfindən keçirilən magistral üçün sınav izahına baxacaq. İngilis dili suallarla başlayaq. Mətnimiz, demək, birinci mətnimiz budur. 6-10-cu sualları ona görə edəcəyik. Decide whether the statements are true or false. Demək, cümlələrin düz ya da səhv olduğunu tapmalıyıq. Never. A bolt of lightning caused the fire that damaged the upper levels of Coliseum. Yaxşı, deyir, Coliseum ən yüksək mərtəbələrini belə məhv etməyə səbəb olmuş, yanına səbəb olan şey ildırım idi, ya da şimşəkdir. Bu tamamilə düzdür, mətnində baxaq. It was struck by lightning in the year 217. 2217-ci ildə ildirim tərəfindən yanğına səbəb olub. This started a fire. Bu da yanğına, yanğının başlanacını qoymuş olur. Yəni 6-ya A variantdır, bu düzdür. 6-da 1-ə. 2-yə baxırıq. The Coliseum could hold more than 50,000 spectators. Deyir ki, 50 mindən çox izləyici tuturdu. Burada baxaq görək nə qədər verib. As many as 80,000 Romans would pack inside to watch. Deyir ki, içəridə 80 minə qədər insan oturub onu izləyə bilərdi. Yəni, 80 minə qədər insan yerləşə bilərdi. 50 mindən çox da 80 min düzdür. Demək, 2 də düzdür. True olacaq, yəni A. 3-də. The Coliseum was later reused for such purposes as a castle, church. Deyir, Kolizey sonra deməli başqa məqsədlər üçün istifadə olunubdur. Hansı ki, qala kimi, deməli kilsə kimi istifadə olunub. Baxaq görə vardır. Baxın, burada castle sözü vardır. It has been used as a castle. Qala kimi istifadə olunubdur. Church deyil, bunun üstündədir. They use them to repair houses and churches. Demək ki, nə kimi istifadə olunub həm də kilsə kimi də istifadə olunubdur. Bu da düzdür. Yəni, 3-ə olur A variantı. Sonra 4-ə baxırıq. The Coliseum was never reconstructed throughout its history. Deyir, tarix boyunca Coliseum heç vaxt təmir edilməyibdir. Amma elə deyil. Baxın, yanğın oldu, bunu qeyd edibdir. Sonra nə deyir? They were made of wood falan. This damage took many years to repair. Təmir edilməsi illər, çox illər almışdı bu zərərin. Demək ki, təmir edilibdir. Amma sonra zəlzələ baş verir. A mighty earthquake shook Rome and the Coliseum. Coliseydə də olur bu zəlzələ. Zəlzələdən sonra artıq təmir edilmirlər. Yəni, onun tarixi boyunca təmiri olubdu. Ona görə, deməli, 4 nə olmuş olur? False olmuş olur. 4-də B olur. Sonra baxırıq 7-də. Which happened first? İlk hansı olubdur? Daha əvvəl olan hansıdır? Yəni, qısaca. The Coliseum was used as graveyard. Deməli, qəbirstanlıq kimi istifadə edilməsi. An earthquake damaged the Coliseum. Coliseyi deyir ki, bir zəlzələ məhv etməsi. Coliseum was struck by lightning. Deməli, Coliseum da şimşək çaxması nəticəsində yanılması, belə deyək. Dədə deyir, the Coliseum was used as a fortress, qala kimi istifadə edilməsi. Yedə də deyir ki, deməli, qəbirlərin arxasında şəklinin artıq görünməsi. İndi baxırıq, görək sıralamada ən birinci hansı cavabdır. Mətində birinci verir ki, bizə şimşək çaxdı, şimşək çaxmasını veribdir, düzdür, birinci. Sonra nə deyir? Sonra ondan sonra gəlir, zəlzələ, earthquake, zəlzələ oldu. Ondan sonra qala kimi istifadə edilməsi castle daha sonralardadır. Sonra demək qəpiklərin arxasında, arxa hissəsində şəklinin olması da ən sonuncu hissəmizdədir. Başqa hansını ötürdüm qoyacağım suallarda? Was used, bunu dedim, bunu dedim. Squake, bir də graveyard, hə. Bir də qəbirstanlıq kimi istifadə edilməsi castle, qaladan sonraki, qala kimi istifadə edilməsindən sonra yazıb before that, bundan əvvəl, yəni qala kimi istifadə edilməzdən əvvəl qəbirstanlıq kimi istifadə edilmişdir. Yəni, bunlar var. Amma ən birinci hansı olubdur? İldirim çatması nəticəsində yanğın baş verməsi. Ona görə cavabımız olur C variantı. Sonra keçirik növbəti sualımıza 8-də definition-dır. Gruesome, bərbat, qorxunc mənasında işlənən bir sözdür. Bunun sinonimi soruşur, yox, definition-ı soruşur bizdən. Exciting, maraqlı, boring, sıxıcı, funny, əyləncəli, tiresome, yorucu. Horrifying isə tamamilə qorxunc, dəhşətli mənasında işlənir deyə cavab C olur.
9'da which best describes the main idea in the last paragraph. Ən sonuncu paragrafda əsas ideya nədən ibarətdir? Onu deyir bizə. Ən sonuncu paragraf dedi, today'dan başlayan hissə. Today the Colosseum is one of the Rome's most popular attractions. Ən məşhur cəzbedici belə deyim mənbələrdən biri Roma'da Colosseum'dir bu gün. People from all over the world come to Italy to see it. Dünyada bütün dünyadan insanlar İtalya'ya onu görməyə gedir. The Pope leads a big march around every Good Friday. Nə bilim, nə deyir, yarışlar keçirir, papa başlıq edir. It's a symbol that many now. Bir çoxlarının bildiyi bir simboldur bu da. It has even appeared on the back of a coin. Hətta bu qəpiyin arxasında belə, yəni qəpilərin arxasında belə görünübdür artıq, yəni vurulur şəkli. I guess that it makes a symbol that many people want to. Mən fikirləşirəm ki, məncə bu bir çox insanların istədiyi bir simboldur. Yəni bu nədən söhbət gedir? Kolizeyin məşhurluğundan söhbət gedir burada. Turistlərin gəlib görəcəyi bir yer olduğundan söhbət getdiyinə görə cavabımız olmuş olur B variantı. Simbol sözünü axırarda deyir. Tam bütününü əhatə edən isə bu məşhur bir yer olmasıdır. Turistlərin gəlib görə biləcəyi yəni. B variantı ona görə düzgün variantımız olur. Onda which of the statements according to the passage are true? Hanslar düzdür. People fought other people in the Colosseum. Yaxşı, Kolizeydə insanlar digər insanlarla savaşırdılar. Elədimi? Demək nə deyir? Men fought each other in it. In ancient Rome, qədim Romada demək kişilər digərləri ilə döyüşürdülər. Yəni insanlar digərlərinə döyüşürmüşlər. Onda bu düzdür. Biri götürəcəm. Sonra içində Colosseum was used as a mosque. Məscid kimi istifadə edilibdi. Xeyr, kilsə kimi istifadə edilib. Kilsə ilə məscid tamamilə fərqli şeylərdir. İki səhvdir. People fought animals in the Colosseum. Kolizeydə insanlar heyvanlarla döyüşürdülər. Bu da vardı. Against lions, tigers, bears. Onlar demək şirlərlə, pələnçlərlə, ayılarla döyüşürmüşlər. Yəni bu da var. Heyvanlarla döyüşmək də var. Ona görə 3-ü götürəcəyik. 3. Sonra 4-də the Colosseum was a meeting place for the government. Rəşi dövlətin toplantı yeriymiş. Mətnə baxsa seç ümumiyyətlə dövlətdən söhbət getmir. Government sözü yoxdur. Has described on the back of a coin. Deyir ki, Koze qəpiyin arxasında təsvir edilibdir. Bu düzdür. İndicə oxumuşduq elə o cümləni. Altda deyir ki, heç vaxt qala kimi istifadə edilmir. Bunu da səhvdir. Çünki bayaq testləri edəndə qala kimi istifadə edildiyini göstərmişdik. Ona görə cavabımız olur 1, 3, 5. Sonra ikinci mətnimizə baxırıq. 11-15-ci sualları edəcək. The story of Native Americans is an awful one in the history of mankind. Deyir ki, insan bəşəriyyət tarixindəki ən bərbad hekayələrdən biri yerli Amerikalıların hekayəsidir. Düzdürmü? Məsələn, burada tragic, inspiring, unique verbi. Elə burada tragic sözündən götürərik ki, bərbat olan, yəni hekayələrdən biridir. Həm də inspiring, ilham verici mənasında da işlənir. Awful-un da möhtəşəm mənası var. Oradan da götürsəz, yenə sinonim götürə bilərsiniz onları. Yenə düz olur. Yəni, birə A olur. Sonra keçirik, bunu yazmayacağım. Birə adı, yəni ikidə. Today all Indians live in federal reservations. Deyir ki, bütün Hindistanlılar federal yerlərdə yaşayırlar. Elədimi? Baxım, all in. Bu deyir burada. Reminder lives in about 300 federal reservations. The reminder qalan hissə deməkdir. About half of Indians, Hindistanların yarısı Amerika Birləşmiş Ştatlarında, böyük şəhərlərdə, sonra başqa nə kənd ərazilərində yaşayırlar ölkə boyunca. Digərləri isə federal ərazilərdə. Yəni hamısı yox, qalan hissəsi, yəni digər yarısı. Ona görə 2 nədir? Səhvdir. B olacaq. 3-də it's possible to find marks of Indians heritage everywhere in the USA nowadays. Deyir, hal-hazırda Amerika Birləşmiş Ştatlarında Hindistan irsinə aid, Hindistanların irslərinə aid çoxlu şeylər, izlər tapmaq mümkündür.
Bu düzdü hardan bilirik? Bir dəqiqə. Marks of that heritage can be found all over the United States. Bütün Amerika Birleşmiş Ştatlarında tapıla bilər. Many of the names of United States maps. Xəritələrdəki deyir ki, adlarının əksəriyyəti, çoxu, Ohio, Michigan, Kansas, Indian words, Hindistan sözlərdir. Indians taught Europeans how to cultivate crops such as corn, tomatoes, potatoes, tobacco. Deyir tütünü, taxılı, pomidoru, kartopu necə əkməyi, becərməyi Hindistanlar öyrədib Avropalılara. Yəni bunların da izləri vardı deyə. Təbii ki, biz bunu düz götürəcəyik. A variantı olacaq. 4-də. The Native Americans have managed to retain their identity and culture. Deyir ki, yerli Amerikalılar öz islərini, belə deyim, özlərini həm də öz adətlərini qoruyub saxlaya bilmişlər. Bu da var idi səhv eləmirəmsə. Bu da burdadır. Nə deyir? Bir dənə başdan oxuyaq. Native Americans ilə başlayıb cümləmiz gəlib. Sonra nə deyir? Deyir ki, and have succeeded in retaining their identity, culture. Özlərini və deməli adət-ənənələrini qorub saxlaya bilmişlər. Buna nail olmuşlar. Ona görə 400 olmuş olur. A variantı olur. Sonra keçirik 12-də. The passage is mainly about. Mətin nə haqqındadır? The States of United on United States map. Deyir Amerika Birləşmiş Ştatlarındakı xəritələr. Amerika Birləşmiş Ştatlarının xəritəsindəki ştatların haradakı Amerikan Hindistanların deməli yaşamağa başladığı yerlər. Xeyr, oradan söhbət etmir. Marks of cultural heritage which American Indians are trying to preserve. Deyir ki, Amerikan Hindistanlarının qorumağa çalışdığı deməli adət-ənənə, irs izləri təkcə bir yerdə söhbət gedib. Hamısını götürə bilmirəm. CDZ people from European colonies who came to live on the American continent. Deyir ki, Avropa koloniyalarından gəlmiş insanların Amerika qitəsində yaşamağa başlaması. Bundan söhbət gedmiş. The tragic conflict which broke out between the Indians and whites. Hindistanlılar və ağdərlilər arasında olmuş tragic olan, yəni qorxunc olan bir nə konflikt deyək də anlaşmazlıq. Bu bütün mətndə söhbət getmir axı bundan. Təkcə birinci paraqrafda söhbət gedir. İkinci paraqrafda Native Americans, yerli Amerikalılar, doğma Amerikalılar, üstdə də eyninə və sonuncu da onunla bağlı olaraq Hindistanlıların orada yaşamasından danışıb. Yəni the original inhabitants of native the American continent. Amerika qitəsində olan yerli orijinal sakinlər. G variantı tamamilə düz olur. Hindistanlıların gəlməsində danışıb, özlərinin olmasında falan. 13-də the underlined word it's in the passage refers to it's nəyə aiddir deyir. It's-in olduğu cümlədən əvvəlki cümləyə baxacaq. It's burdadır. Cümləmiz hardan başlayır? It is unique. Because the Indians were the original inhabitants of the American continent. Deyir ki, bu yeganə bir şeydir, hekayədir. Yəni, əşti bənzəri olmayan belə deyim bir hekayədir. Çünki Hindistanlılar Amerika qitəsinin yerli sakinləridir. Yəni, Hindistanlıların burada olmasından söhbət gedib də. Sonra nədir? And experiences every stage of its European settlement. Pardon. Deyir ki, və oranın hər mərhələsində, hər yerində onun Avropa sakinlərinin olmasını təcrübələniblər. Belə deyim, yəni haranı Avropalıların harada Avropalılar sakinləşibdir? American continent, yəni Amerika qitəsində düzdür. Buna görə cavabımız olacaq Y variantı. 17-də verilən ifadəyə yaxın mənalı. Expanding industrialized societies, yaxşı, inkişaf edən, genişləyən, böyüyən və sənayeləşmiş cəmiyyət. Biz buna nə deyəcəyik? Communities growing and having a lot of industry. Zaten grow böyüməkdən avtomatik olaraq cavabımız qalır Y variantı. A variantında deyir ki, varlı kültür irsindən irsi ilə olan etnik qrup, xeyir. People having free political economic rights. İnsanların siyasi, azad siyasi və iqtisadi haqları, xeyir, elə deyil. Communities becoming weak, zəifləyən cəmiyyət əsla deyil, böyüyən.
Dede dediği countries with modern developed civilization, müasir inkişaf etmiş sivilizasyonla olan ölkələr bizə buradan insanlardan söhbət gedir. Həm də sivilizasiya yox, yəni inkişaf etmə doğru gələ bilir, amma industries də var axı orada, industrialized societies. Ona görə mütləq Y variantı düz olur. 15-də which of the statements according to the passage are true? Hansılar düzdür deyir. The story of the Native Americans is inspiring because they managed to retain their unique existence through they lost much of their land. Though they must lost much of their land in the past. Deyir ki, doğma yerli Amerikalıların belə deyim, hekayəsi çox həvəsləndiricidir. Çünki onlar keçmişdə torpaqlarının çox hissəsini itirmələrinə baxmayaraq, özlərinin varlıqlarını qoruyub saxlaya bilmişdilər. Baxaq görə elə bir şeydir mətnimizdə. Inspiring bizim açar sözümüzdür bu arada. Mətni tapsaq çox iş olacaq. It is unique, tamam bunu. It is tragic, bunu da verdi. Sonra, ondan sonra, it's an inspiring story because the Native Americans, although they lost much of their land in the 19th century, have survived, have asserted their political, economic rights, have succeeded retaining. Eyni şey verdi. 19. əsrdə torpaqların əksəriyyətini itirmələrinə baxmayaraq, onlar özlərinin, onlar sağ qala bildilər. Özlərinin siyasi, iqtisadi hüquqlarını başa düşə bildilər. Yəni, bunun fərqinə vardılar. Qoruyub saxlaya bildilər. Özlərinin kültürlərini, mənliklərini, belə deyim də, kim olduqlarını qoruyub saxlaya bildilər. Yəni, bunu itirmədilər. Buna görə bu, hansını oxurduq ki, biz hansı testdədik? 15-dədik. Yəni, birinci düzdür. Düz olanı soruşur. Biri yazırıq. Sonra keçirik 2-də. Native Americans are trying to protect and maintain their cultural heritage. Deyir ki, yerli Amerikalılar öz deməli kültürü irslərini belə deyim, qoruyub saxlamağa deməli cəhd edirlər. Bu düzdə incə oxumuşuq o cümləni. Üstdə Europeans taught Indians how to cultivate crops such as corn, tomatoes, potatoes, tobacco. Hər şey düzdür, sadəcə problem orada ki, Europeans bir də Indians yer dəyişməliydi. Avropalılar Hindistanlılara öyrətməyib, Hindistanlılar Avropalılara öyrədibdi. Burada var, bir dəqiqə göstərim. Indians taught the Europeans. Gördünüz? Hindistanlılar öyrədib. Amerika, Avropalılar öyrətməyib. Ona görə 3 səhvdir götürmürük. 4-də after 19th century the Native American could not protect their identity and culture. Problem orada ki, not yazıbdır. Yoxsa qalan düz olar. Deyir, 19-cu əsrdən sonra yerli Amerikalılar öz kimliklərini, öz kültürlərini qoruyub saxlaya bilmədilər. Səhvdir, qoruyub saxladılar deyə daxilətində. Ona görə 1-2 olur. 16-da. Choose the correct negative sentence, düzgün inkar cümləsini soruşur. Nothing could make him to break his promise. Make tulsuz məsələnə işləyir. To break verib asəfdir. B-də nobody knows where has he gone. Biz demişik, bağlayıcıdan sonra mübtədə plus xəbər gələr. Köməkçi fəil gəlməz. Həz əvvələ keçib götürmürük. C-də. Alice doesn't, does, do, does, did köməkçi feillərindən sonra əsas feil gəlməlidir. Amma any əsas feil deyil, əvəzlikdir. Dede doesn't need or sauce. Sauce deyəmirik, çünki S qəbul edəməz. Does var da axı, so olmalı idi elə. De ona görə səhvdir. Yedə isə neither of them prefers tea or tea to coffee. Yaxşı, neither of them sonra cəmi isim tək xəbər gəlirdi de. Y variantı, düzgün variantımız olmuş oldu. Onların heç biri çayı kofeyə üstün tutmurlar. Sonra keçdik 17-yə. Shortened, tam birinci tərəfə görə hamısı olar. İkinci tərəfdə trousers, şalvarlar deməli isimdir. Özündən sonra isim tələb edən əvəzlik, yəni bizə sifət əvəzliyi lazımdır. Ours isim əvəzliyi deyə götürmürük, adjektiv. B-də də as obyekt halı deyə götürmürük. Qaldıq digərlərinin arasında. Üçüncü tərəfdə mütləq adlı hal olmalıdır. Elə də verib, C, D, Y-də hamısı adlı haldır. Dördüncü tərəfdə isə ver, yenə xəbər veribdir, yenə bizə deməli, yenə adlı hal lazımdır. Z sifət əvəzliyidir, hör sifət əvəzliyidir, amma Z adlı haldır, cavab olur C variantı. Sonra keçirik 18-də, düzgün bağlayıcını soruşur. The opera, V deyəmirəm, çünki opera nə sualına cavab verir, hara yox. V olmaz, in which V-yə bərabərdir. Z-dən əvvəl sözünü işləmir, in Z deyəmirik. Which tamamilə düzdür, cansızlarla which işlənir. V-yə yenə yer bildirir deyə götürmürəm, amma opera yeri bildirmək axı ona görə. Cavab D variantı.
Sonra çətiri 19-da kompleks object, yəni mürəkkəb tamamlıq. Si görmək feili, tulsuz məsdər ya da ayıncılı feillər işlənir. Yəni to olan variantların hamısını çıxmalıyam. And var da axı hər iki feil eyni formada olmalıdır deməkdir. Yadda saxlayın, and vardırsa, siz zaman axtarsınızsa eyni zamanda olmalıdır. Feilin formasını axtarsınızsa eyni formada olmalıdır. Yəni dəyişməməlidir, eyni forma. Tulu olanların hamısını çıxdım. A, C, Y, D-də tu var. Amma B ilə B variantında tu falan yox. Tusu məsdər verib B tamamilə düzdür. Sonra keçirik 20-ci sualda. Logically wrong variant. Yəni məntiqi cəhətdən səhv olanlar deyib bizə. Children can become spoiled if you give more than they need. Uşaqlara ehtiyacı olduğundan daha çox versəz, onlar pozula bilər. Bu düzdür, bunu götürməyəcəm, səhv olan soruşur. Məsələn, biri çıxıram, A, C getdi. İçidə children can improve their self-esteem if they are valued, praised for their achievement. Uşaqlar nailiyyətləri üçün əgər qiymətləndirilsə, tərif edilsə, bu zaman özlərini bəyənmə, öz sistemi belə deyim də, yəni inkişaf etmiş olar. Bu düzdür, bunu da götürməyəcəm, içi də getdi. Onda 3-4 ya da 3-4-5-dir. One should be thankful to his parents for everything they deprived him of. Deyir ki, valideynlərinin ondan əsirgədiyi hər şey üçün bir uşaqlar onlara təşəkkür etməlidir. Valideyn bir şey əsirgəyirsə, səni nədənsə yoxsun buraxırsa, sən ona nə üçün təşəkkür etsən, məntiqsizdir axı. 1-3 ona görə səhvdir, 3-ü götürürəm. 4-də wasting time on meaningless things brings us a great benefit. Deyir ki, mənasız şeylərə vaxt harcamaq bizə çox böyük fayda gətirir. Mənasız şeyə niyə vaxt harcamaq yaxşı bir şey olsun ki? Ona görə 4-də səhvdir. 4-də götürəcəm. 5-də always deceive people so that you can gain trust of theirs. Deyir ki, həmişə insanları, onların güvənini qazanmaq üçün aldat. İnsanları aldatsan, onların güvənini qazanmazsan. 5 də səhvdir. 3, 4, 5 cavab olur Y variantı. Sonra keçirik 21-ci sualda. Nə deyə bilərəm? For 3 years. For bitmiş zaman-zaman zərfidir. Yəni, B variantı inci qeyriməli zaman, D variantı keçmiş davam et zamanda götürmürəm. Qaldım digərlərin arasında. Y variantını çıxıram. İnci bitmiş zamanın məhsuludur, amma məhsulda versəm düz olmur. Mən Joseph'i tanıyıram. Bunun üçün məhsula ehtiyac yoxdur. Yəni, tanınıram yox. Y olmaz. Onda qalıram A ilə C-nin arasında. Sonra baxıram ki, 3-cü tərəfdədir nəsə problemimiz. O, cinayət, belə deyim də, işində, cinayət məhkəməsində işləyirdi deyirəm. İşlədilirdi yox. Ona görə cavabımız olacaq burada D variantı. I was now, D variantı yox, pardon, hansını tapmışdıq? C variantı. I have known Joseph for 3 years. 3 ildir ki Joseph tanıyıram. When I met him, he was working in a criminal court. Deyir ki, court daha doğrusu. Mən onunla görüşəndə, o yəni ilk görüşəndə bunu nəzərdə tutur. O, deməli, cinayət məhkəməsində, cinayət mədələsində işləyirdi. Qısaca belə deyək, cavabımız olur C variantı. Sonra keçdik 22-də. Nə deyə bilərəm? Birinci tərəfə görə hamısını deyə bilərəm. İkinci tərəfdə prove, ispat etmək. Feildən sonra işləyən obyekt al. Məsələn, each obyekt al deyil. Qalanlar qaldı. Sonra thesis, zətən thesis sözü də vardı elə. Özündən sonra isim tələb edən əvəzlik lazımdır. You deməli obyekt aldı, adlı xaldı, isim cəmir bundan sonra. Mine, hers, isim əvəziydi, isim cəmir bundan sonra. İki çıxmışdıq, obyekt al deyil deyə. Cavab qalır D variantı. Has any of you doctors proved us your thesis recently? Deyir ki, həkimlər sizlərdən hansı son vaxtlarda öz tezisini bizə ispat edib, bizə göstəribdir ki? Cavab olur D variantı. Tezis fikrini də belə deyək yəni. 23-də. Düzgün variantlar soruşur bizdən. There is no other way from here to the stadium. No other-dan sonra silent tək simcələri və yol sözü də təkdədir. Ona görə bir düzdür. Helen has come. What about the others? Helen gəlib. Bəs başqaları necə? Üçdə the armchair is comfortable, but its leg is. Cümlənin xəbəri var is. It apostrofez də it is deməkdir. Bir cümlənin iki xəbəri olmaz. Gərək cümlənin xəbəri olmaz ki, it apostrofez düz ola. Üç səhvdir. Dörddə no other-dan sonra silent təkdim gəlib. Person adam sözü də təkdədir, düzdür. Başqa bir problem yoxdur. 5-də yenə cümləmin xəbəri var. Is, it apostrofes deyəmirəm artıq. It's olmalı idi. Ona görə 5-də səhvdir. Sonra make up a story, hekayə qurmaqdır.
Ne diyebilirim? One day a man came home. Bir günde bir kişi eve geldi. He saw that his door was locked. Gördü ki kapı bağlıdır. Sonra ne diyecek? He climbed up to the window. Üç diyecek. And with great difficulty entered the room. Der ki o pencereden dırmandı. Pencereye dırmandı ve çetinliğiyle, çok büyük çetinliğiyle otağa girdi. Sonra ne olur? On the dining room, yemek otağında, he saw a letter for him. Bir mektup gördü üçün. Sonra bir cadde. He read the letter, o mektubu okudu. Sonra altı. Dear John, azizim John, I will come late. The key will be under the door. Mən gecələcəm. Açar isə qapının altında olacaq. Yadından çıxıb ki, açarı, mektubu da qoysun aşağıya. Bu da belə, 25-ə baxın. 25-də nə deyir? Sinonimlərinə preserved, deməli qoruyub saxlamaq. 1-ə B olacaq, maintain, qoruyub saxlamaq deməkdir. Sonra 2-yə purpose, məqsəd, goal, məqsəd, 2-yə D. Approve, qiymətləndirmək, dəyərləndirmək, təsdiq etmək nə isə. 3-ə də olacaq A variantı. Defeat, məğlub etmək, bir də precede, ilk olan, ilkin olan. Bunların heç biri mənaca, heç birinə uyğun gəlmədiyi üçün götürmürük. 1, B, 2, D, 3, A. Videonu bəyəndinizsə, like etmək, kanala abunə olmaq, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın.